Bismillahirrahmanirrahim. Əziz dostlar, insan gərək hər bir məsələdə Allahın dərgahına üz tuta. İnsanın gözü, insanın ümidi gərək daim Allahın dərgahına ola. İnsanın gözü insanların dibində, insanların var dövlətində olmuyor. Gərək Allahdan istəyə. Keçmiş zamanlarda bir padişah sadə və köhnə bir libas geyinib bazara daxil oldu ki, bazardakı vəziyyəti öyrənsin. Gəldi, gördü ki, iki dilənçi əyləşib dilənirlər. Dilənçilərdən biri Allahdan istəyir, Allahı çağırır. Xalq üçün, özü üçün ruzi istəyir Allahdan. Deyir, ilahi pərvərdigara. Mənim üçün rüzi yetir, bu cəmaat üçün rüzi yetir. Amma yanında əyləşən dilənçi isə oradan keçənlərə deyir ki, mənim istəyimi padişaha çatdırın, mən neçə gündür acam, padişah mənə kömək eləsin. Padişah bu duaları eşidib, gəlir yaxınlaşır Allahdan istəyən dilənçiyə. Deyir, sən niyə padişahdan istəmirsən? Allahdan istəyirsən? Allahdan istəyən dilənçi deyir ki, ona görə ki, çünki padişaha var dövləti, malı, mülkü, vəzifəni, padişahlığı verən o Allahdır. Ona görə mən birbaşa Allahın özündən istəyirəm. Amma padişahdan istəyən dilənçiyə yaxınlaşıb soruşur ki, sən niyə Allahdan istəmirsən, padişahdan istəyirsən? Deyir, ona görə ki, Allah uzaqdır, padişah isə yaxındır. Padişah mənə daha tez kömək edər və yaxşı kömək edər. Padişah qayıtdı saraya, əmr verdi ki, o dilənçi ki, padişahdan istəyirdi, padişahı tərifləyirdi. Bir qazan pulov bişirin, sonra qazanın altında, qazanın dibində qızıl pullar qoyun, aparın, qoyun o dilənçinin qabağında. Bəli, bir qazan pulov bişirirlər, altında da qızıl pullar qoyub, gətirirlər, dilənçinin qarşısına qoyurlar. O padişahdan istəyən dilənçi soruşur ki, bunu kim göndərib? Deyirlər, padişah sənin üçün göndərir. Dilənçi açır qazanı, görür pulovdur. Deyir, mən neynirəm pulonu? Mən onsuz da ehsanlarda ilə pulov hər gün yeyirəm də. Ona görə mənim bu pulova ehtiyacım yoxdur. Mənə pul lazımdır. Mən padişahdan pul istəyirdim, pulov istəmirdim. Götürür bir qazan pulovu, qoyur Allahdan istəyən dilənçinin qarşısına. Allahdan istəyən dilənçi görür bir qazan pulov, şükür eləyir Allaha, götürür o yeməyi, gətirir evə, ailəsi ilə, uşaqları ilə birlikdə yeməyi yeyib qutarandan sonra görürlər qazanın dibində qızıl pullar var. O pullar həmin Allahdan istəyən dilənçiyə qismət olur. Ona görə əzizlər, siz Allahdan istəyin, Allah vasitələrlə sizin istəyinizi yerinə yetirəcək. Şeyx Əbdülkərim Hayri ağa böyük alimlərimizdən olub, qum elmi hovzəsinin banisi olub. Adı Əbdülkərimdir, yəni Kərimin quli, Kərimin nökəri. Həmin mədrəsədə bir alim də var idi, Ayətullah Höccət. Bir gün Şeyx Əbdülkərim Ayətullah Höccətlə rastlaşanda, Şeyx Ayətullah Höccətə deyir ki, ağa, mənə görə bir qulluğun varsa çəkinmə, de ginən, nəyə ehtiyacın olsa gəl mənim qapıma məndən istə, başqasından istəmə. Ayətullah Höccət deyir ki, ağa, mənim bir istəyim olsa, bir çətinliyim olsa onun həllini Kərimin özündən istəyərəm, nəinki Kərimin qulundan. Yəni sən Əbdülkərimsən, Kərimin qulusan. Mən isə gedib birbaşa Kərimin özündən istəyərəm. Yəni, bəndədən yox, Allahdan istəyərəm.